COVID-19'un omikron variantının yayılması ile əlaqədar dünyada epidemioloji vəziyyət ağırlaşmaqdadır. Almanya'da pandemiya dövrünün ən yüksək sutkalıq yoluxma sayı qeydə alınıb. Son 24 saatte 248.838 nəfərə koronavirus diagnozu qoyulub. 170 pasiyent xəstəlikdən dünyasını dəyişib. Latin Amerikasında da vəziyyət ürək açan deyil. Braziliyada avqustdan bu yana ilk dəfə COVID-19'dan sutkalıq tələfat göstəricisi 1000'i ötür. Çilidə isə pandemiya başlayandan ilk dəfədəki günlük yoluxmalar 30.000'i keçib. Səhiyyə Nazirliyinin məlumatına görə son 7 gündə yoluxmalar ötən həftə ilə müqayisədə 73% artıb. Epidemioloji vəziyyətin ağırlaşması ilə əlaqədar ölkənin 17 kommunasında məhdudiyyətlər sərtləşdirilib.